Ana, bu söz iki hecadır, amma mənim üçün bütün dünyadır. Mən gözümü açandan bəri ilk gördüyüm üst sənsən. İlk eşitdiyim səs sənin səsindir. Gecələr qorxanda qaranlıqdan yox, sənsiz qalmaqdan qorxuram. Çünki bilirəm ki, sən yanımda olanda heç nə məni toxuna bilməz. Sən mənim üçün sadəcə ana deyilsən. Sən mənim qəhrəmanım, müəllimim, dostum, sirdaşım, mələyimsən. Mən xəstələnəndə səhərə qədər yatmırsan. Özün yorğun olsan da mən yaxşıyam deyirsən. Əllərinlə alnıma toxunanda qızdırmam da utanıb düşür. Sənin nəfəsin belə mənə dərmandır. Ana, bəzən səni əsəbləşdirirəm. Dərslərimi vaxtında etmirəm. Sözə baxmıram. Amma sən yenə də məni qucaqlayırsan. Heç vaxt sevgini azaltmırsan. Mən səhv edəndə belə əlimi buraxmırsan. Mən ən böyük güvənim sənsən. Sən yeməyi bişirəndə evimiz başqa cür qoxur. Sən güləndə evimiz işıqlanır, sən kədərlənəndə isə sanki bütün dünya qaralır. Çünki mənim dünyam sənsən, ana. Sənin əllərində zəhmətin izi var, sənin gözlərində yuxusuz gecələrin kölgəsi var. Mən böyüyəndə sənə layiq övlad olmaq istəyirəm. Bir gün sən yorulanda mən sənin əlindən tutmaq istəyirəm. Sən mənə necə dayaq oldunsa, mən də sənə dayaq olmaq istəyirəm. Səni həmişə sevəcəm, səni heç vaxt tək qoymayacağam. Əgər bir gün mən böyük uğurlar qazansam, hamı mənə alqışlasa, bil ki, alqışların hamısı sənin üçündür. Çünki mənim qazandığım hər uğurun arxasında sənin duaların dayanır, ana. Sən mənim cənnətimsən, sən mənim ən böyük nemətimsən və mən səni dünyadakı hər şeydən çox sevirəm.